Keçən sizə elə gəlir ki, sizin geniş maddi imkanlara malik olmağınızdan sizdən başqa heç kimin xəbəri yoxdur. Bugün bəyənmədiyiniz, bəzən də ələ salmağa çalışdığınız, yuxarıdan aşağı baxdığınız hökumət nümayəndələri sizin əksər xahişlərinizi yerinə yetiriblər. Budurmu çox sağ olunuz? Sizə hər zaman hörmətlə yanaşan Milli Məclis rəhbərliyinə və deputat həmkarlarına budurmu cavabınız? Görünür, nostalji hisslərlə yaşayan və hələ də cəhbə zehniyyətindən ayrıla bilməyən Vahid Əhmədov əsl izini göstərir, dövlətə meydan oxuyur və hətta biraz irəli gedərək hədə qorxu gəlir. Hələ bunlar azmış kimi, bir qrup baş pozğunun, içimizdəki satılmışların birləşdiyi və özlərinə siyasi partiya deyən siyasi tariximizin zibil qutusunda olan dəstələrlə Müzəffər Ali Başkomandanın sədrilik etdiyi Cənub Qafqazın ən böyük partiyası olan Yeni Azərbaycan Partiyasının tərəzini bir gözünə qoymağa çalışır.